Mən Səfərov Yunis, Yunisin həyat yoldaşıyam. İki övlad anasıyam. Və mən dünəndən bəri, dünən olmuş hadisəyə biraz aydınlıq gətirmək istəyirəm və xəbərlərdən oxuduğumuz, xəbər saytlarından oxuduğumuz kimi orada yazılıbdı ki, güya ki, Yunis onun hamilə bacısı, Yunisin hamilə bacısı gedib Elmar Vəliyevin qəbulunda olub bir müddət əvvəl və o da onun bacısını təhqir elədiyi üçün Yunis də əsəbləşib, yəni durub Rusiyadan Gəncəyə gedibdi ki, ondan qisas alsın. Əslində bu belə deyil, Yunisin bacısı neçə illərdir ki, heç demək olar ki, Azərbaycana Gəncəyə getməyibdir, artıq 9 il olar ki, demək olar ki, 9 il əvvəl orada olduğudur onun bacısı, hal-hazırda da bacısı xaricdə yaşayır. Bu, yalan bir məlumatdır, yalan bir şayədir yayıblar ki, əslində insanları istəyirlər, cəmiyyəti istəyirlər, insanları istəyirlər ki, əsas məqsəddən uzaqlaşdırsınlar, istəyirlər ki, söhbəti şəxsi məsələyə aparıb çatdırsınlar ki, güya ki, bunların aralarında nəsə şəxsi bir problemləri olubdur. Məsələn, istəyirlər, bu yerə çəksinlər, amma əslində Allah da bilir ki, bu cür deyil. Məgər Gəncədə təhqir olunan fəhlələr, təhqir olunan taksi şoförləri, təhqir olunan şəhid ailələri, təhqir olunan sadə insanlar Yunisin bacısı, qardaşı deyilmi? Bacısının hamilə olduğu və bu, ona görə bu işi görməyi mən də dünən internet vasitəsindən oxudum, xəbər saytlarında oxudum ki, güya ki, o şəxsi problem olduğu üçün Elmar Vəliyev vurubdu. Əslində Allah da buna şahiddir ki, bu belə deyil. Çünki hal-hazırda bacısı xaricdə yaşayır, hətta Moskvada da yaşamır. Xaricdə yaşayır və bacısı Azərbaycanda Gəncədə olubdur. Haradasa 9 il yarım, təxminən 9 il yarım bundan əvvəl axırıncı dəfə bacısı Gəncədə olubdur. Yəni, axırıncı dəfə olduğudur. O vaxtı da heç Elmar Vəliyev nə Gəncənin icra başçısı deyildi, nə də bir şey. Həm də ki, bu Yunisin ailəsi, bacısı, ata-anası, özü, hamısı neçə illərdir ki, 15-20 ilə yaxındır ki, Rusiya vətəndaşıdırlar. Yəni, həm də ki, Gəncə ilə elə bir çox onların gediş-gəlişi yoxdur. Mən olurdu ki, hər il gedirdim, ancaq onlar yox. Yəni, demək istəyirəm ki, Allah da buna şahiddir ki, burada şəxsi heç bir şey yoxdur. Şəxsi problemlərə mi görə, nəyəsə görə bacısını da prosto sadəcə bunlar bacısını ortaya atırlar ki, çünki istəyirlər ki, məsələnin əslini gizlətsinlər. Çünki istəyirlər ki, cəmaatı məsələnin əslindən uzaqlaşdırsınlar. Əslində, Yunisin bu işi görməkdə məqsədi Allah da buna şahid deyə avam. İmam Zaman Əcəfərcəhəm də buna şahiddir və İmam Hüseyin özü də buna şahiddir ki, Yunisin ailəsini bir ildən artıqdır ki, qoyub getmə səbəbi deyəndə, yəni ayrı qalmaq səbəbimiz şəxsi məsələlərə görə deyil, İlmarla olan şəxsi məsələlərinə görə deyil. Əslində, onun bu işi görməkdə İmam Hüseyin əleyhissalamın qisasını almasıdır. Çünki dəfələrlə olubdur ki, o İmam Hüseyin əleyhissalamı təhqir eləyibdi. Dəfələrlə olubdur ki, Aşura günü məktəblər, hətta 6-cı xadma günə düşsə də məktəb deyibdi ki, məktəb olsun. Bundan əvvəlki il, əgər səhv yadımda qalmırsa da, Aşura günü şərab festivalı keçirdi, əgər səhv yadımda qalmır, ya keçən il, ya da bundan əvvəlki il idi. Yəni ki, bu qədər saymaqla bitməyən işlərinin səbəb olubdu ki, Yunis də bu işi görübdü. Və həm də ki, insanları çox təhqir eləyirdi, milləti harada gördü,
dəfələrlə eşidirdik, xəbər saytlarında oxuyurduq ki, bir də görürdük ki, gedir Elmar Vəliyev yol qırağına gedir, fəhlələr işləyə düşürdü, onları şəxsiyyətlərinə toxunacaq, nalayiq söyüşlərlə söyürdü. Yəni, tək onları yox, başqa cəmatı da olurdu ki, bu cür təhqir edirdi. Yəni, Yunisin onu vurmaq səbəbi budur. Yəni, şəxsi məsələlər deyil. Onun Elmar Vəliyevli heç bir şəxsi problemi olmuyordu. Yunisin burada, necə deyim, və Yunisin də burada, həmd olsun Allaha ki, Allah bütün nemətlər ona vermişdi. Rusiyada insanlar olur ki, neçə illər çalışırlar ki, Rusiyada vətəndaşlıqları olsun. Necə deyim, başqa, məsələn, evləri olsun, məsələn, bu kimi şeyləri də, maddi bir şeyləri. Allah Taala Yunisə həm ev qismət eləyibdi, valideynləri vasitəsilə maşını var idi, özü oxuyurdu, juristlik oxuyurdu, yəni ali savadlıdır. Yəni ki, maşını var idi, başqa bir şərait, yəni ailəsi, uşağı, dünya nemətlərindən bir insanın payına düşəcək hər bir şey var idi. Allah Taala bu insana nəsib eləmişdi. Ancaq bunun qeyrəti, bunun içindəki qeyrəti, bunun bu içində olanı qoymadı ki, bu rahat otursun. Qoymadı ki, bu otursun öz ailəsinin yanında. Hər dəfə narahat olurdu ki, mən nətər öz ailəmin yanında rahat otura bilərəm ki, Hacı Taleyin 3 dənə körpə balasından ayrıdır, ona neçə illik həbs cəzası veriblər. Necə otura evimdə rahat, ailəmin yanında mən nətər rahat oturum ki, qardaşlar zindandadır, mən ailəmin yanındayım. Nətər mən yaxşı yeməklər yiyeyim ki, onlar orada heç bilmirəm nə yeyirlər. Yəni ki, demək istədiyim budur ki, Yunisin bu işdə görməkdə, bu işi görməkdə şəxsi bir məqsədi yoxdur. Şəxsi bir məqsədi yoxdur. Elmar Vəliyev də dəfələrlə İmam Hüseyin yazılan plakatları cırıb İmamzadə də yerə atmışdı. Yəni, bunları xəbər saytlarla oxumuşduq və yenə də deyirəm ki, Allah da buna şahiddir ki, qoy hamı da bilsin ki, Yunis öz şəxsi məqsədinə görə bu işi görmüyübdür. İmam Hüseynin qisasını alıbdır, Gəncə cəmatının hayfını alıbdır. Yəni, budur əsas məqsəd, əsas işi. Həmd olsun Allaha, Allah da buna şahiddir ki, çox qürur hissi keçirirəm ki, Allah Taala ona bu niyyətinə yerinə yetirməyə kömək oldu. Allah onun arxasında durdu və bir də Yunis bu hərəkətinlə bir dənə şeyi ləğv elədi. Bir fikir ki var, deyirlər ki, tək əldən səs çıxmaz. Yunis bu fikri, bu deyilən sözü ki, insanlar bir-birinə deyirlər ki, neynəyəcəksən ki, yəni bir nəfərsən, sən bir nəfərsən, bir nəfər gedib neynəyə bilər, yanında bir başqası olmalıdır hansısa bir iş görəndə, yanəsədə. Yəni ki, deyirlər ki, yəni tək əldən səs çıxmaz sözünü puç elədi bu hərəkətindən və dedi ki, əgər Allah istəyərsə tək əldən səs çıxar. Zahirən görsənir ki, təkdir, Yunis bu işdə təkdir. Amma batinə baxanda əslində Allah onun arxasındadır. Allah bu işə razılıq verib ki, bu iş olsun. Bir il əvvəl, bir il bundan əvvəl oldu hadisələr, başqa bir hadisə ki, yəni başqa bir. Mən onun xalqı əziyyət verən məmurlara görə oxuduqca xəbər portallarında hər zaman oxuyurdu, buradan izləyirdi, burada yaşamağımıza baxmayaraq. Həmişə izləyirdi ki, xəbərlərə mütləq oxuyurdu və bu oxuduğu xəbərlər məmurların öz başınalıqları, məmurların öz insanlara, cəmiyyətə elədiyi əzab əziyyətləri oxuduqca hər dəfə əziyyət çəkirdi, hər dəfə əzab çəkirdi, hər dəfə vicdanı, hər dəfə qeyrəti onu narahat edirdi ki,
Necə ola bilər bunlar? Necə ola bilər ki, bu hadisələr necə ola bilər? Yəni, bunları qeyrəti götürmürdü, vicdanı götürmürdü insanları olunan, əhaliyə olunan zülmə görə. Və bununla yanaşı da həm də Elmar Vəliyev Gəncə dindarlarını, Gəncə müsəlmanlarını təhqir eləməyinin qisası alındı. Həm xalqın qisası alındı, həm İmam Hüseyn əleyhissalamın qisası alındı. Necə ki, o tez-tez İmam Hüseyn əleyhissalamı təhqir eləyirdi, İmam Hüseyn əleyhissalamın şəninə təhqiramiz sözlər deyirdi və bunların qisası alındı. Və dünəndən xəbər saytlarını oxuyuram ki, bütün Azərbaycan, bütün Gəncə xalqı necə xoşhaldılar, necə sevinirlər bu hadisələ, bu işin olmağına. Çünki bu halı, bu vəziyyəti Elmar Vəliyev özü yaradıbdır. Ki, insanlar onun ölümünə, onun yaralanmağına, onun vurulmağına bu qədər sevinirlər, bu qədər şadlıq edirlər. İnsanlar xoş xəbər gözləyirlər ki, bunu xoş bir hal kimi qəbul edirlər, xoş bir bayram kimi qəbul edirlər. Yunus həmçinin dözə bilmədiyi insanların, cəmiyyətin, Gəncə xalqının başına atılan zülmlərlə yanaşı Gəncə dindarlarının, Gəncə şiələrinin başına açılmış hadisələrə görə də çox narahat idi, həmişə narahat olurdu. Aşurada Elmar Vəliyevin elədiyi Aşura da elədiyi bir Aşurada olurdu ki, şərab festivalı keçirirdi, bir Aşurada olurdu ki, məsələn, 6-cı bazar günləri təsadüf eləyirdisə, Aşura günü mütləq qeyd eləyirdi ki, Gəncədə məktəblər açıq olmalıdır. Çünki uşaqlar nədir, getməsinlər məscidlərə, getməsin insanlar Aşuraya günündə, getməsinlər İmam Hüseyin Əleyhisselamın əzadarlığına, azanın səsini kəsirdilər, azanın səsini azaldırdılar. Aşura vaxtı bir neçə il əvvəl Elmar Vəliyev insanları İmamzadə məscidinin yanında bir boşluq ki var, bir boşluq yerə, səhra kimi bir yerə də boşluq birə insan, ibadət əhli olan qardaşları, dindarları yığıb və demişdi ki, İmam Hüseyin əleyhissalamı təhqir eləmişdi ki, hanı baxın, bura sizin üçün Kərbəla səhrasıdır, Kərbəla meydanıdır. Çağırın öz İmam Hüseyninizi, gəlsin, vuruşaq. Həmd olsun Allah hakin, Allah taala Yunisin əli ilə, Yunisin vasitəsilə, Gəncə xalqının, Gəncə insanlarının, Gəncə dindarlarının qisasını aldı.